Azərbaycan ordusuna məxsus pilotsuz uçuş aparatının güya Ermənistan ərazisinə keçməsinin qarşısına alınması barədə yayılan məlumat qarşı tərəfin növbəti yalanıdır və dezinformasiya xarakteri daşıyır. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildiririk ki, həmin istiqamətdə pilotsuz uçuş aparatları havaya qaldırılmayıb və istifadə olunmayıb. Belə məlumatlar yaymaqla Ermənistan tərəfi mövqelərimizi atəşə tutmaq kimi təxribatlarını örtbasdır etməyə və ictimaiyyəti aldatmağa çalışır. Hazırda bu istiqamətdə əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Məlumatda qeyd olunub.